Qardaş olaq, tən bölək. Babalarımız bu misalı deyəndə yəqin ki, halal neyməti nəzərdə tutublar. Amma Qeybullayev qardaşları da tən bölüblər sadəcə olaraq narkotiki. Çox təəssüf ki, elə narkotiki tən bölə-bölə də azadlıqdan gen düşdülər. İndi Qeybullayev qardaşlarının Sima Qızardan əməlini izləyək. Əbşeron rayon polis idarəsinə rayonun Hökməli qəsəbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı əməliyyat məlumatı daxil olub. Dərhal hərəkətə keçən polis əməkdaşları Hökməli qəsəbə sakinləri əvvəllər məhkum olunmuş 26 yaşlı Sənan və 18 yaşlı Piralı Qeybullayev qardaşlarını saxlayıblar. 2 ildir ki, narkotik istifadəçisi olan Sənan həm də onu satmaqla məşğul imiş. Bu işdə ona qardaşı Piralı kömək edirmiş. Əməllərinin üstü açılanda isə Qeybullayev qardaşlarının qaçmağa cəhd göstərmələri avtomobil qəzası ilə nəticələnib. Evdən çıxdım, uşaq üçün akumulyatör təlimə verdim, telefon. Xırdalan kürkün dairəsində polis əməkdaşlarına yaxınlaşdı, polis bölməsində dəvət elədilər. Üstümdən narkotik vasitə çıxdı, maşınımdan da çıxdı üstümdən də. Mənə ifnəyə gəlirdilər, verirdim. Aparıb verirdim istəyənə, alırdım pulunu, gətirib verirdim 10 manata. Maşında oturmuşdu, şey, dükana gedirdik, ki, batarya qalmaq oğlu üçün. Propkadaydıq, istəyirdi yavaş-yavaş gedək, düşün, mən dükanda batarya qalım və polis əməkdaşları tutdular bizi. Qaçmaq istədik, maşını əzdik. Narkotiklə həm özlərinə, həm də Hökməli qəsəbəsində yaşayan gəncləri zəhərləyən Qeybullayev qardaşlar barəsində Abşeron rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı başlanan cinayət işi üzrə araşdırmalar davam edir.